Azərbaycanın qaçqın və məcburi köçkünlərlə bağlı çox ağır illər yaşadığını xatırladan Qənnərə Paşayeva Azərbaycan dövlətinin və xalqının əhalinin hər 8 nəfərindən birini təşkil edən 1 milyon qaçqın və məcburi köçkünlərin problemləri ilə uzun illər əsasən tək başına məşğul olduğunu bildirdi. Son illər Türkiyənin Suriya, İraq, Əfqanistan, Liviya və başqa ölkələrdən milyonlarla məcburi köçkünə qucaq açdığını deyən Qənnərə Paşayeva bu planda Avropada, ümumən dünyada Türkiyə ilə müqayisə ediləcək dövlət olmadığını bildirdi. Bu məsələnin ağırlığının Azərbaycana çox yaxşı məlum olduğunu vurğuladı. Türkiyə bir örnəkdir. Dünyada bu qədər fərqli ölkədən milyonlarla məcburi köçkünə uzun illər boyu qucaq açıb. Türkiyənin yarısı qədər dəstək göstərmiş başqa ölkə göstərə bilərsinizmi? O zaman zəhmət çəkib Türkiyəyə dəyər verəcək. Türkiyəni anlayacaqsınız. Mən Türkiyənin milyonlarla köçkünə ev sahibliyi etməsini əcdadımızdan miras qalmış ədalət və xeyirxahlıq hissi ilə əlaqələndirirəm deyə komitə sədri əlavə edib. Türkiyə zayıflarsa, hepimiz zayıflarız. Türkiyə güclənirsə, hepimiz daha güclü oluruz. İndi buna bunu da əlavə ediyoruz. Azərbaycan güclənirsə, Kafkasya'da sizə artıq korku gəlməz. Hepimiz güclənirik. Zayıflarsa zayıflarız. Öylə də Türkistan coğrafiyasındakı devletlerimiz. O yüzden birliğimizi gücləndirmək için çalışalım. Biz güclü olursak bu cür acılar, bu cür sıkıntılar bu coğrafiyada inanın ki azalır. Qənnərə Paşayeva Türk dünyasının fərqli bölgələrini təmsil edən aydınlara Qarabağ motivli xatirə hədiyyələri də təqdim edib.